Salam, hörmətli tamaşaçılar. Din və cəmiyyət verilişi efirdədir. Bir-birinizi tanıyasınız deyə biz sizi millətlərə və qəbilələrə ayırdıq. Bu mübarək ayəyə cürbəcür izahlar verilib. Amma zənnimcə bu ayəni həm də 1400 il bundan əvvəl sivilizasiyaların dialoqu ideyası üçün edilmiş bir çağırış kimi də dəyərləndirmək olar. Elə biz də bugün bu verilişimizi bu ayənin işığından yola çıxaraq sivilizasiyaların dialoqu mövzusuna həsr etmişik. Qonaqlarımızı sizə təqdim edirəm. Bugünkü qonaqlarımız İslam Konferansı Gənclər Forumu Avrasiya Regional Mərkəzinin rəhbəri Elçin Məlim Əsgərov və ilahiyyatçı Ağa Məlim Hacı Bəydir. Mən sizi salamlayıram. Verilişimizə hoş gəlmişsiniz. Ağa Məlim, gəlin elə sivilizasiyaların dialoqu mövzusuna Qur'an-ı Kerimin və Peyğəmbər sünnəsinin münasibəti barədə söhbətimizə bu mövzuda başlayaq. Qur'an-ı Kerimdə və Peyğəmbərimizin tətbiqatında biz bu ideyaya, bu problemə hansı münasibəti görürük? Mədəniyyətlər insan kimidir. Necə ki, insan doğulur, böyüyür, başa çatır. Bir gün gəlir, çatır ki, dünyaya əlvida deyir. Eyni zamanda mədəniyyət də doğulur, böyüyür, nəhəkləşir və nəhayət bu həyata əlvida deyib gedir. Tarixdən bəri çox mədəniyyətlər qurulub. Müxtəlif bölgələrdə, coğrafiyalarda, müxtəlif xalqların kültür səviyyəsinə görə, elmi imkanlarına görə fərqli mədəniyyətlər təsis edilib və o mədəniyyətlərə də mənsub insanlar onu genişləndirib. Amma çox qəribədir ki, müasir dövrümüzdə, yəni 21-ci əsrin sərhədlərinə gəlib çıxan elm öz texniki imkanları ilə, əldə etdiyi böyük və sehirli nailiyyətləri ilə dünyadakı mövcud mədəniyyətləri birləşdirir, yəni o qloballaşma deyilən, əslində mədəniyyətlərin bir araya gəlməsi, bir əldən idarə edilməsi, bir belə deyək, mədəniyyətin hakim olması yönünə aparıb çıxarır. Amma incə söylədiyiniz kimi, həyat kitabı olan Qur'an-ı Kerimin perspektivindən məsələyə yaxınlaşdığımız zaman, لِتَعَارَفُ ayədə söylədiyiniz, bir-birinizi tanımanız üçün, bir-birinizdən aranızda gözəl ünsiyyət qurmanız üçün, yəni o dialoqa əslində Qur'an-ı Kerim dəvətidir. Quranın dialoqu tək tərəfli deyil. Yəni, dialoqdakı olan önəmli xüsus bir tərəfin danışması, digər tərəfin susması deyil. Hər iki tərəfin danışması, hər iki tərəfin öz fikrini gözəl şəkildə ifadə etməsi və ona dərindən qulaq asılması və təhdidin, təhrikin aradan götürülməsi, belə deyək, söz mədəniyyəti. Hansı ki, biz, bizim mədəniyyətimiz, vəhi mədəniyyəti əslində sözün gücünə etibar edən, etimad edən bir mədəniyyətdir və bu mədəniyyətin mənsublarıyıq. Bu yönü ilə sevgili Peyğəmbərimiz Aleyhisselatü Vesselam'ın təsis etdiyi İslam mədəniyyətinin də kökündə, təməlində bu gerçəklik yatır, dayanır. Xüsusən də İslam mədəniyyətinin ruhunda sevgi, İslam mədəniyyətinin ruhunda şəfqət, mərhəmət hakim bir səviyyədədir. Ədalət, o ictimai ədalətin təzahürü sadəcə olaraq bir tayfa üçün, bir bölgə üçün nəzirdə tutulmadı. Çünki Qur'an-ı Kerimin heç bir yerində ey ərəblər deyə bir xitab yoxdur. Xüsusən Qur'an-ı Kerimin ayələrində ey insanlar, bəyək haqqında danışdığımız ayənin də əslində içərisində ey insanlar deyə bir xitab var. Yəni burada toplum olaraq insanların rəngindən, dilindən, dinindən asılı olmayaraq hər kəsi bir dialoqa dəvət edir Qur'an-ı Kerim. Özə necə bir dialoqa? Sevgi ilə, şəfqətlə bir-birini anlamaları üçün. Və bunun ən gözəl nümunəsini də yəni aləmlərə rəhmət olaraq göndərilən bir peyğəmbərdən bəhs edirik biz. Çünki bu da Qur'anın bir təbiri, Qur'an dili ilə, Qur'anın lisanı ilə vurğulanır. Çünki o bir rəhmət peyğəmbəri olaraq dünya evi onun üçün çox kiçikdir. Kainat şəhəri, kainat əslində o məktəbi, onun da böyük müəllimi Həzrət Muhammed Mustafa'dır. O bizə nəyi öyrətdi? Onun verdiyi tərbiyədə biz nəyi öyrəndik? Biz Həzrət Adəmdən özünə qədər bütün peyğəmbərlərə hörmətlə yanaşırıq. Onlara ehtiram göstəririk. Biz Həzrət Musaya qurban olduğumuz peyğəmbər söyləyirik. Biz Həzrət İsa'ya da elə yanaşırıq. Həzrət İbrahimə də, Davuda da və s. onların silsiləsində olan bütün peyğəmbərlər ailəsinə imanımız olduğu zaman imanımız kamil hesab olunur. Unutmayaq, dünyada qurulan bütün mədəniyyətlərin təməlində daim din dayanır. Necə ki, bizim millətin ərsiyə gətirdiyi o böyük möhtəşəm mədəniyyətin ruhunda da İslamiyyətin sirlərini, hikmətlərini görürük ki, hansı ki bu inşallah tarix boyu da belə olacaqdır. Eyni də qərb ölkələrində də, qərb dövlətlərində hər bir mədəniyyətin təməlində biz dini amilləri görürük. Ona görə qısaca olaraq bir həqiqətin üzərində duraq ki, bu günləri dünyada ortaya atılmış ideyalar mövcuddur ki,
mədəniyyətlərin toqquşması, mədəniyyətlərin bir-birini gəmirib yeməsi ilə bağlı olan fikirlər, ideyalar, nəzəriyyələr. Təbii ki, nə qədər ki İslam deyilən bir din var, böyük bir mədəniyyət var. Bu kimi fikirləri təbii ki zaman keçdikcə əridəcək və öz qəlblərinə tökəcək və yeni bir ruhu, yeni bir dünya nizamı gəlsə belə, təbii ki önündə daim sevgi ilə üzü gülən, insanlara doğru yolu göstərən, bir peyğəmbərə mənsub olan bir təbii ki bir mədəniyyəti biz sərgilədiyimizin canlı şahidi olacaq. Bura canlı nümunə olaraq bir iki misal da vermək istərdik. Evet. Baxın, bayaq söylədiyimiz kimi, sevgili Peyğəmbərimiz Quran o işığından, vəhindən kənara çıxmır. Və ortaya qoyduğu bütün davranış metodları da təbii Quranıdır, vəhiyə aiddir. Və biz də bundan örnək götürək. Məsələn, bir örnək verək. Salman Farsi, elə adından bəlli, Salman Farsi, yəni Fars bölgəsinə, millətinə aid olan bir insanın sevgili Peyğəmbərimizin dəvəti ilə gəldiyi zaman, o, Abdullah bin Salam Yahudi əsli bir müsəlmanın İslamı qəbul etdiyindən sonra qardaşlıq ruhunda bir-birini anlayan, bir-birinə dərdini söyləyən, belə deyək, ən belə deyək, o belə deyək, sirli məqamlarını belə bir-birindən paylaşacaq dərəcədə bir-birlə qaynayıb qarışmış insanlara çevirlər. Və yaxud başqa bir misal verək ki, Bilal Həbəşi həzrətləri, sevgili Peyğəmbərimizin əzan verən o müəzzini, o gözəl müəzzin, rəngi olaraq bölgəsi bəlli, yəni rəngi olaraq qara bir rəngdə olan, hətta kölə vəziyyətindən, əsir vəziyyətindən alınıb, İslam toplumuna atıldığı, qarışdığı zaman, misal verək, məsələn, Həzrəti Həmzə o günün, belə deyək, ən böyük Ərəbistan torpaqları üzərində, Qureyş arasında, Haşimlər arasında xüsusi hörməti olan bir tayfanın adamı idi. Məsələn, İslamı qəbul etdikdən sonra onlar çiyin-çiyinə eyni süfrədə otururlar, eyni mədəniyyəti sərgiləyirlər. Deməli, burada xüsusən bir şeyin üzərində dayanmaq lazımdır ki, elm nə qədər çox yüksək sürətlə inkişaf edirsə etsin, texnologiya nə qədər yüksək məqamlara qalxırsa qalxsın, dəyişməyən dəyərlər içərisində bir gerçəklik var ki, yəni dünya nə qədər şəkillənsə də, formalaşsa da, daim millətlərin əmələ gətirdiyi, təsis etdiyi o sivilizasiyaların, mədəniyyətlərin içərisində daim din amili güclüdür, qüvvətlidir. Bu gerçəyin üzərində duraraq, bizim düşünməmiz, istiqbala aid olan yolumuzu açmamız, yəni o dialog qapısını açıq, çünki İslamiyyət açıq qoyub bunu, qapamağa, bağlamağa çalışmamamız lazımdır. Necə ki, İslamiyyətdə tövbə qapısı açıqdır, eyni ilə də dialog qapısı açıqdır. Elçin mənim, sivilizasiyaların bir-birilə münasibəti haqqında son dövrlərdə, xüsusilə son 10 illiklərdə müxtəlif nəzəriyyələr irəli sürüldü. Hətta bəziləri, bəzi tədqiqatçılar sivilizasiyaların mütləq toqquşacağını, gələcəkdə çox böyük bu zəmində müharibələrin olacağını və sivilizasiyaların əslində bir-biri ilə barışmaz olduqları ideyasını irəli atdılar. Həqiqətən mi, mədəniyyətlər arasında sivilizasiyalar və bunun arxasında dinlər və millətlər arasında münasibətlər bu qədər gərgindir? Sivilizasiyaların toqquşması ideyası bir qədər fərqlidir. Yəni, o cür deyil ki, mütləq olaraq toqquşmalılar. Sadəcə tarixi prosesləri, o ideya, yəni ki, o nəzəriyyə tarixi proseslərə bu cür baxır ki, ilk dövrlərdə, məsələn, deyir, sivilizasiya yarananda bir-birlə münasibətləri olmayıb, kontaktları olmayıb. Get-gedə böyüyüb, məsələn, belə dedi, Misir sivilizasiyası ayrı, Babil sivilizasiyası ayrı, Çin sivilizasiyası ayrı. Bunların arasında belə deyir, çox da belə yəni yaxınlıq, bir-birini görmürlər, çox az görürlər. Ona görə bunlar arasında bir münaqişə yox idi. Sonradan böyüyüb, belə deyək də, imperiyalar yaranandan sonra bu toqquşmalar olub imperatorlar arasında. Dövlət başda şahlar, imperatorlar, monarxlar arasında olub. Çünki bunlar öz ərazilərini genişləndirmək üçün, öz belə daha yeni torpaqlar cəlbləmək üçün, daha çox resursa malik olmaq üçün bunlar toqquşublar. Siyasi maraqlar. Siyasi maraqlar. Sonradan imperiyalar süqut eləyib yaranıb milli dövlətlər. Bu toqquşmalar milli dövlətlər arasında olub bir müddət. Məsələn, belə deyək ki, 2-ci dünya müharibəsi, 1-ci dünya müharibəsinə qədər, hətta 1-ci dünya müharibəsinə qədər milli dövlətlər arasında artıq deyək ki, millətlər arasında olub. Sonradan artıq millətlər özləri, yəni dövlətlər özləri bloklara birləşməyə başladı. Məsələn, 1-ci dünya müharibəsi artıq hansı konkret dövlətlərin deyil, dövlətlər birliyinin müharibəsi idi. 1-ci dünya müharibəsi də, 2-ci dünya müharibəsi dövlətlər birliyinin idi. Və sonra 2-ci dünya müharibəsindən sonrakı soyuq müharibə başlayır. Bu dövr artıq deyirlər ki, bu sivilizasiyaların artıq toqquşması, yəni dövrünə gəlib çıxır. Nəyə görə? Çünki burada artıq dövlətlər birliyi deyil, mədəniyyətlər üzrə dövlətlər birləşməyə başlayırlar. Millətlər, xalqlar birləşməyə başlayırlar və bunlar artıq bunların o sərhədləri olan bir yerdə, o yerdəki amorf da olsa, konkret də olsa bunların sərhədləri olan yerdə bunların bir növ toqquşması başlayır və bu uzun müddət olub ideologiyalar arasında. Lakin Sovet süqut edəndən sonra
Sovet sistemi söylediğiniz gibi artık sivilizasyalar arasında başlayıp, yani sərhədlər üzrə sivilizasyalar arasında başlayıp, ona göre ki, artık Sovet süqutu edəndən sonra, belə deyək, qəribləşmə, qərib, yani sivilizasiya daha güclü olduğuna göre, qərib daha, belə deyək, öz varlığını, mövcudluğunu koruduğuna göre, get-gedə bütün dünyaya sirayetlənməyə başlayıp və buna əks reaksiya olarak sivilizasyalar arasında, belə deyək ki, anlaşılmazlıqlar yaranmağa başlayıp, daha doğrusu bu digər sivilizasyonlar əks reaksiyası başlayıp. Və bu nəzəriyyə bunu deyir ki, gələcək bütün konfliktlər məhz bunun əsasında baş verəcək. Yəni, məsələn, ta ki, orada bir çox proseslərə baxırlar da, məsələn, deyir ki, dini radikalizm. Deyir, dini radikalizm qərbdən gələn qərbləşməyə və yaxud modernləşməyə qarşı reaksiyadır. Qərbin, deyir, iki təsiri var, qərbdən gələn iki təsiri var qərb mədəniyyətindən. Biri modernləşmədir, texnoloji inkişafdır. Biri qərbləşmədir. Bunlar ayrı-ayrı da ola bilər, bir yerdə də ola bilər, yəni ki, bir-birindən asılı olmayan proseslərdir. Və bu digər mədəniyyətlərə təsir və mədəniyyətlərin əks reaksiyası ola bilər və tək qərb deyil, məsələn, başqa mədəniyyətlərin öz aralarında belə deyək ki, tam fərqli mədəni dəyərlərə malik olduğuna görə belə bir konflikt ola bilər. Bu belə deyək də bu nəzəriyyəyə görə dünyanın bundan sonraki uzun müddət bir inkişafı, birisi bu 93-cü ildir sürülüb bu deyə, 1993-cü il. Ki bundan sonra inkişafı, məhz siz dediyiniz kimi, bu deyir, artıq dövlətlər arasında, millətlər arasında toqquşma nəticəsində deyil, sivilizasiyaların bir-birinə təzyiqi nəticəsində baş verəcək. Konflikt baş verəcəksə, bunun baş verəcəyi, belə deyək ki, genişlənmə baş verəcəksə, bir-birinə təsir baş verəcəksə, bu məhz bunun nəticəsində baş verəcək. Burada məsələn, deyimsə ki, bir nəzəriyyən bir tərəfi olur ki, bəzi məsələn sivilizasiyalarda konkret dövlətlər, belə deyək ki, onların əsasını təşkil edən dövlətlər var. Məsələn, tutaq ki, buddizm və yaxud qərb sivilizasiyası və yaxud belə deyək ki, yaponların məsələn belə deyək ki, dininə malik. Bu bəzi dövlət bəzi mədəniyyətlərin, yapon mədəniyyəti, bunların mədəniyyətlərin əsas dövlətləri var. Bəzi mədəniyyətlərin isə deyir əsas dövləti yoxdur. Məsələn, İslam sivilizasiyasının bu nəzərə görə əsas aparıcı dövləti yoxdur. Bu sadəcə bir mədəni arealdır və bunların toqquşması baş verəcək. Burada mən iki məsələni toxunmaq istəyirəm. Bir ağam müəllim çox düzgün qeyd elədi. Onun məsələni toxunacağam. Bir də ki, indiki yeni nəzərə ilə baxım deyəcəm bu şeylə bağlı. Birincisi o ağam müəllim bir yaxın dedi, qeyd elədi. Doğrudan da məsələn burada tək dinlərin söhbətə getmir. Yəni bu deyəndə ki, biz deyəndə ki, mədəniyyətlərin toqquşması, mən deyirəm ki, İslam mədəniyyəti ilə qərb mədəniyyətinin toqquşması. Burada İslamla xristianlığın toqquşmasından getmir. Belə deyək. Burada nəyə görə bunu ayırırlar? Məsələn, biz bilirik ki, bir çox cəmiyyətlərdə, məsələn, dini yaşayanlar da var, dini yaşamayanlar da var. Belə deyək, müsəlman ölkələrində, ki, Azərbaycan özündə, məsələn, sorğulara görə, müxtəlif sorğulara görə, 15% deyən var, 20% deyən var, 21% deyən var ki, dini ayinlərə icra eləyən əhali var. Qalanı icra eləmir. Amma sorğulara görə 96% özünü müsəlman sayır. Soruşanda deyir, mən müsəlmanım. Cəmisi 1-2% deyir, ateistim. Yaxşı, bu vursa 70% nədir bəs? Yəni, bu deyir ki, heç bir dini ayını icra eləmir, amma özünü müsəlman sayır. Bu, artıq bunun mədəni, mədəniyyətin əsasını təşkil edir. Mədəni olaraq özünü, insan ki, bu özünü müsəlman hesab edir. Və İslam mədəniyyətinin daşıyıcısıdır bu, ayinləri icra eləməsə də. O cümlədən digər ölkələrdə belə. Məsələn, ta ki, biz qaydaq, misal üçün Azərbaycanı gətirir. Məsələn, Sovet dövründə ümumiyyətlə bizdə məscidlər bağlanmışdı. Mədərsə yox idi, dini ədəbiyyat yox idi, dini ayinlər icra eləyən yox idi, qadağan idi. Bütün din xadimləri həbs olunmuşdu, sürgün olunmuşdu və yaxud belə deyək, güllələnmişdi. Uzun bir müddət insanlar heç bir dini ayin icra eləmirdilər. Amma Ramazan gələndə toy eləmirdilər. Məhərrəmli gəlirdi, toy eləmirdilər. Ölülərini İslam qanunlarına görə basdırırdılar. Soruşanda deyirlər, çox deyirdi müsəlmanam. Uşaqların üzrə üstündə kiçik olan uşaqların sünnətidir. Yəni bu bütün bu atributları eyni zamanda qoruyub saxlayırdılar. Bu onu göstərirdi ki, həmin o İslam mədəniyyətinin bu hələ daşıyıcısı olmada davam edirdilər. Yəni bəzən dini amillər o qədər mədəniyyətə sirayət edir ki, bunu hətta bu cür qadağayla, zorla sən bütün ayinləri ala bilərsən əlindən. Amma o mədəniyyətə daxil olmuş elementlər onun belə deyək ki, kimliyini hələ də saxlayacaqlar. Məsələn qərbin özünə getsəz, bu saat qərb belə deyək ki, 60-cı illərdən sonra, məsələn, bu seksual inqilab deyirlər, 60-cı illərdən sonra, qərbin ən çox şikayət elədiyi qərbdə xristiyan, belə deyək ki, rahiblərinin, xristiyan din xadimi ən çox şikayət elədiyi ki, cəmaat kilisələrə gəlmir. Kilisəyə gəlmirlər, dini icra eləmirlər, öz dinlərinin əsaslarına əməl eləmirlər, lakin özlərini xristiyan mədəniyyətin daşıyıcısı hələ davam edirsə qorumaqla. Filmlərinə baxırsan, orada bu atributlar var, rəsm əsərlərinə baxırsan, bu atributlar var, bayramlarına baxırsan, bu atributlar var. Yəni bu
Mədəniyyətin, ən azı hamının boyunda xası var. Hamının boyunda xası var. Yəni bu mədəniyyətin daşıyıcısıdır. Yəni din bəzən o qədər girir ki, bu insanların mədəniyyətinə bunu kimliyini müəyyən edir. Və ona görə biz danışanda ki, sivilizasiyaların toqquşması, bu getmir ki, məsələn, bir namaz qılan müsəlmanla bir kilisəyə gedən xristiyanın toqquşmasıdır. Bu həmin o özlərinə kimliyini necə müəyyən edirlər, onların toqquşmasıdır. Niyə görə məsələn bu 300 il, 500 il əvvəl yox idi? Məsələn 300 il əvvəl milli məfhum yox idi. Məsələn adamlar heç özlərini milli məfhum, dini məfhumdan özlərini müəyyənləşdirirlər. Məsələn belə deyək, hətta biz 150 il bundan qabaq baxırıq, məsələn ermənilərlə olan müharibə kitabları görür ki, Azərbaycanda erməni müharibəsi yazmış, müsəlman erməni müharibəsi yazır. Çünki özlərini bu cür kimliyini, o vaxtların başqa cür idi özünü kimliyi hesab eləmək. Bugün biraz dəyişir. Bu ona görə də məsələn, yəni ki, din o qədər mədəniyyətlərə sirayət edir ki, insanlar mədəniyyət, bunların kimliyini artıq müəyyənləyir və bu mədəniyyətlərin toqquşması bundan ərə gəlir. Toqquşma da deyəndə, yəni ki, bir-birinə bir qədər fərqli, yəni belə deyək də bu biz görmüşük bunu. Məsələn Azərbaycan uzun müddət belə deyək ki, burada müxtəlif Sovet dövrünün Sovetin tərkibində yaşayıb və biz bunu görmüşük. Düzdür, millətlər bir yerdə yaşayıb, dost olublar. Amma hər halda bəzən olub ki, məsələn bir-bir mədəniyyətinə fərqli mədəniyyətlərə biraz qəribə baxıblar və bu qlobal mənada götürəndə cəmiyyət daxilində bəzən bu çox bilinmir. Amma qlobal mənada götürəndə bu biraz belə yəni nəzəriyyəyə görə belə bir toqquşmalar olmalıdır. Lakin biz bilirik ki, sonradan buna yeni bir ideya çıxıb artıq. Mədəniyyətlərin toqquşması deyil, mədəniyyətlərin əməkdaşlığı ideyası meydana çıxıb. Yəni məhz buna qarşı olaraq. Çünki belə deyək ki, bu gün biz tarixdə dedik ki, dövlət başçılarının belə deyək ki, toqquşmaları olub, sonra millətlərin toqquşmaları olub, ideologiyaların toqquşmaları olub. Mədəniyyətlərin toqquşması baş versə, bu dünyada tamam belə deyək də artıq nəzarət olmayan proseslərə gəlib çıxarda bilər. Ona görə də bir tərəfdən bu düşünülmüş surətdə çıxarılıb bu ideya ki, mədəniyyətlərin toqquşmasından gələn mədəniyyətlərin əməkdaşlığına gedək. Mədəniyyətlərin dialoguna gedir. Digər tərəfdən isə bəzi tədqiqatçılara görə bu artıq təbii prosesdir. Bu dəyişib, yəni mədəniyyətlərin toqquşması mərhələsi keçib və indi çox qütblü dünya yaranandan sonra, yəni dünya hazırdır, çox qütblüyə gedir, məsələn, iki qütblüdən çox qütblüyə gedir, bir qütblü də olmayır, məsələn. Bəzilər deyir ki, bir qütblüdür, bir qütblüyə gedir, qərb sivilizasiyası və yaxud da ki, Amerika dünyanın bir qütbü olur. Bəzilər ki, yox, çox qütblü yaranır, məhz bu mədəniyyətlər üzrə bölünməyə üzrə. Və çox qütblü ona gətirib çıxardır ki, istər-istəməz bunun arasında toqquşmadan daha çox əməkdaşlığa belə deyək ki, zərurət yaranır gələcək inkişafı üçün. Və bəzilər hesab edir ki, bu obyektiv olaraq bu prosesə keçib. Bəziləri isə deyir ki, yox bu dünya bunu başa düşüb və buna özünün əks reaksiyasını, belə deyək ki, bu çağırışa əks reaksiyasını ortaya çıxardıb. Bəli. Bizim süjetimizin vaxtı gəlib çatdı. Biz sivilizasiyaların dialoqu mövzusunda maraqlı bir süjet hazırlamışıq. Gəlin birlikdə həmin süjeti izləyək. Sivilizasiyaların diyaloğu ideyasının siyasi müstəvdə təşəbbüskarı İspaniya və Türkiyə dövlətləri hesab edilir. Məhsunlar bir neçə il bundan əvvəl sivilizasiyalar, mədəniyyətlər və icmalar arasında, xüsusilə də qərb dünyası ilə müsəlman aləmi arasında artmaqda olan inamsızlığı aradan qaldırmaq üçün kollektiv siyasi iradəni səfərbər etmək ideyası ilə çıxış etdilər. Bu təşəbbüs əksər dünya dövlətləri tərəfindən müdafiə edildi və Birləşmiş Millətlər Təşkilatının dəstəyini qazandı. O zamandan bəri hər il bu şüar altında onlarla beynəlxalq konfrans təşkil edilir, tədqiqatlar aparılır, təlimatlar verilir, problemdən çıxış yolları müzakirə olunur. Lakin zənnimizcə, əslində müsəlman və xristiyan sivilizasiyalar arasında dialoq ideyasının tarixi bundan çox-çox əvvəllərə gedib çıxır. İslam dini yarandığı gündən bəri həmişə tolerantlıq və dinlərarası barışıq fikrini müdafiə etmişdir. Hələ vaxtı ilə Həzrət Məhəmməd Peyğəmbər buyurmuşdu ki, İnsanlar Allah qarşısında darağın dişləri kimi bərabərdirlər. Ərəbin əcəm, ağın qarı üzərində heç bir üstünlüyü yoxdur. Orta əsrlərdə müsəlmanlar bu göstərişə sadiq qalaraq fəth etdikləri əcnəbi ölkələrdə tam tolerant siyasət yürüdürdülər. O zamanlar Əndəlusdan Çinə, Sibirdən Hindistana kimi uzanmış nəhəng müsəlman xilafətində hər bir xalqın öz dilini, dinini, milli adət-ənənəsini, geyimini qoruyub saxlamaq hüququ vardı. Dinlərarası dialoq ənənəsi bəzi Avropa ölkələrində də güclü olmuşdur. Hərçənd ki, müəyyən dövrlərdə müsəlmanlara qarşı həyata keçirilmiş soyqırım faktları bu tarixi mənzərənin üzərinə kölgə salır. Xüsusilə İspaniyada uzun əsrlər boyunca müsəlman və xristiyan mədəniyyətləri yan-yana, çiyin-çiyinə mövcud olmuşdur. Müsəlmanların elmi nailiyyətləri məhz İspaniya vasitəsilə sair Avropa ölkələrinə yayılırdı. Möhtəşəm Kordova xilafətində etnik baxımdan qərbli olan, amma müsəlman kimi geyinən, ərəb dilində danışan və ən əsası müsəlman kimi düşünən fikir sahibləri çox idi. Bir çoxlarına qəribə görünsə də, filoloqlar bugün ingilis dilində ərəb mənşəli 250-dən artıq sözün gündəlik həyatda tez-tez istifadə edildiyini bildirirlər. Fransız dilində təqribən 75,
Rus dilində isə 150 ərəb mənşəli söz mövcuddur. Məşhur riyaziyyat termini olan alqoritm, onu icad etmiş müsəlman alimi Əl-Xarəzminin latınlaşdırılmış adıdır. Algebra sözü Əl-Cəbr, Admiral Əmir Əl-Bəhr, yəni dəniz hökmdarı, Magazin, Mahəzin, yəni yığılıb saxlanan yer, Zenit, Səmt, Sirop, şərab sözündəndir. Gibraltar və Trafalgar kimi coğrafi məntəqələrin, Altair, Aldebaran, Betelgeyze kimi səma ulduzlarının adı da sırf ərəb mənşəlidir. Eyni zamanda, hal-hazırda ərəb və müsəlman mənşəli hesab etdiyimiz bir çox sözlərin kökü də əslində qərb dillərinə bağlıdır. Məsələn, orta əsrlərdə müsəlman şərqində əsas pul vahidləri sayılan dirhəm və dinarın adı, qədim Romada istifadə edilən drahma və denarius adlı pullardan götürülmüşdür. Bugün dünyanı bürüməkdə olan qloballaşmanın nəticəsi kimi, şərq dillərinə qərb mənşəli sözlərin daxil olma prosesi daha sürətlə gedir. İnformasiya texnologiyalarının müasir inkişaf səviyyəsi, müxtəlif sivilizasiyalara məxsus olan insanların yaxınlaşması üçün böyük imkanlar yaradır. Amma bununla yanaşı, sosial, etnik və dini fərqliliklərin şişirdilməsi prosesi də gedir. Qloballaşma məsafələri qısaldaraq həm sivilizasiyaların arasındakı təmas nöqtələrini, həm də ayrılma nöqtələrini çoxaldır. Artıq dünyanın bir çox aparıcı dövlətlərində əvvəllər qeyri-ənənəvi sayılan icma və qruplaşmalar cəmiyyətin tam hüquqlu üzvü kimi qəbul edilməkdədir. Qərbi Avropa dövlətlərində, Amerika qitəsində, Rusiyada 10 milyonlarla müsəlman yaşayır. Bunların bir hissəsi sonradan İslamı qəbul etmiş yerdə əhalidən, qalanları isə müsəlman ölkələrindən böyük yaxınla gələn mühacirlərdən ibarətdir. Qərb və şərq sivilizasiyalarının qarşılıqlı münasibət perspektivləri həmişə zəka sahiblərini düşündürmüşdür. Bəziləri bu iki qutb arasında hər hansı dialoqu qeyri-mümkün saysalar da, əksəriyyət bu problemə daha nikbi nəzərlə baxmışdır. Böyük Alman yazıcısı Hermann Hesse-nin aşağıdakı sözləri 100 il bundan əvvəl söylənsə də, hələ də öz aktuallığını itirməyib. Şərq və qərb müdrikliyində mübarizə aparan iki düşmən qüvvəni deyil, aralarında həyat çırpınan iki qutbu görürük. Ağa mənim, sivilizasiyaların dialoqu məsələsinin, yəni tarixçəsinə bir qədər nəzər salaq, xüsusilə İslam prizmasından. Məlumdur ki, İslam tarixində də sivilizasiyaların müəyyən qədər bir-biri ilə mübadilələri, bir-biri ilə fikir belə deyə, paylaşmaları, dövrləri olub. Xüsusilə İslam başqa ölkələrə yayıldıqdan sonra, başqa mədəniyyətlərlə, məsələn, Xristiyan mədəniyyəti ilə, Fars mədəniyyəti ilə, Misir mədəniyyəti ilə və s. tanış olduqdan sonra, təmasda olduqdan sonra müəyyən dəyişikliklər oldu, müəyyən inkişaflar oldu. Bax, bu prosesi nə cür izah edə bilərsiniz? Sözün əsl mənasında İslam mədəniyyəti, yəni vəhi mədəniyyəti digər mədəniyyətlərin üzərini heç zaman xətləməyib. Yəni, belə bir prinsipi də özü üçün, belə deyək, prinsipal olaraq qəbul eləməyib. İslam mədəniyyətinin hədəfi insanlığın səadətə, xoşbəxtliyə, həm bu dünya evində, həm də ahirət yurdunda çatması naminə çalışmasıdır. Yəni, ona görə də sevgili Peyğəmbərimiz aleyhissalatü vesselamın zamanında görür ki, inən vəhin işığındakı insanlar da bu şuurda təlimatlarını alırdılar. Yəni, sahabənin artıq müəyyən bir dövrdən sonra Ərəbistan coğrafiyasına sığmayıb və bu dəyərləri, insanı dəyərləri, hansı ki, İslamdakı dəyərlər pulla alınıb satılan dəyərlər deyil. Yəni, bir müsəlman heç zaman dinən və dində görürük ki, yəni, satılma yönündə gitməyibdir. Yəni, müsəlman əqidəsi ilə, imanı ilə dinlə bağlı insandır. Və bu yönü ilə də o gedib aldığı vəhi işığı ilə fərqli coğrafiyalara getdiyi zaman Peyğəmbərimizdən aldığı təlimat var. Yəni, gedəcəyiniz o yerlərdə hansısa bir xalqın, millətin adətləri, ənələri əgər İslamiyyətə ziddirsə, sizin onlara işiniz yoxdur. Əgər uyğun gələnləri varsa, onu da islaha ehtiyacı varsa, təbii ki, islah etməyə çalışıblar. Bu yönüylə əsasən bir gerçəkliyi söyləyək ki, Quranın hədəf aldığı, əslində hədəf deməyək, əslində istiqamət verdiyi, əhli kitab olaraq Quran-ı Kerimdə keçən, kitab əhli olan, xüsusən Yahudi və Musəvi, yəni İsa əleyhissalama mənsub olan, inancı daşıyan insanlarla Quran-ı Kerim hansı şəkildə əməkdaşlığı təklif edir? Hətta baxın, o inançları gerçəkdən daşıyan, səmimi olan, səmimiyyəti olan insanın həmişə, belə deyək, meyvəsi olur, əməyinin meyvəsi olur. Və Quran-ı Kerim bunun üzərində durur ki, onların kəsdiyini müsəlmanlar yiyə bilir. Baxın, bu dərəcəyə qədər açıq yönləri var və heç bir zaman Peyğəmbərimiz aleyhissalatü vesselamın zamanında bir kilsənin, belə deyək, üzərindən toz qondurulmuyub və yaxud da bir sinagogun belə divarına toz qondurulmuyub. Hətta müsəlmanlar müəyyən zaman içərisində, hətta fəth dövründə belə
Qudüs'ün fəthi zamanı, böyük xəlifə o yerə getdiyi zaman, namaz vaxtı gəlib çatdığı an, insanlara Qudüs'ün içərisində deyil, hansı ki o yerdə yahudilər ibadət edirdilər, onlara hörmət və ehtiram əlaməti olaraq, çünki o vaxt onlar bilmirdi ki, çağın belə deyə, super gücünün xəlifəsi hansı addım atacaq. Amma bizim attığımız addım ortadadır, çünki İslamidir. Onlara şərait yaradır ki, biz burada ibadət eləsək, bütün müsəlmanlar dolacaq, belə deyə, bu sinagogun içərisində, bu ayaq da bu ibadət məbədin içərisində və sizin ibadət etməyinizə şərait yaradılmayacaq. Və ona görə də çağın xəlifəsi içəridə deyil, çöldə bir yerdə namazını əda eləyir və müsəlmanlar da o şəkildə ibadətlərini yerinə yetirirlər. Biz buradan görürük ki, insanların həyatda ən həssas yerləri onların imanlarıdır, inançları. Çünki iman insanın qəlb və ruh işidir. Ona toxunduğun zaman o insanın, o belə deyək, Kəbə evini başına çökülmüş olursan və İslamiyyətin bu həssas nöqtəsi və sevgi ilə insanlara getməsi, onlara anlatması və təbii ki, o insanlar da İslamiyyəti qəbul etdiyi zaman müsəlmanlardan biri olaraq öz həyatlarını davam etdiriblər. Ona görə İslam tarixində biz heç bir zaman həqiqi, belə deyək ki, o İslamı təmsil edən insanların, alimlərin, o irfan əhlinin, irfan ordusunun başqa millətlərə və o millətlərin daşıdığı mədəniyyətlərə qarşı əsla bir həqarətlə baxmasını şahidi olmuruq. Ona görə də ən çox üzərində durulan gerçəklərdən biri insanların anlamasıdır. Anlamsızlıq, Allah qorusun, Allahsızlıqdır. Elçin mənim, müasir dünyamızla bağlı iki anlayış vardır ki, problem məsələ haqqında sizə sual vermək istəyirdim. Daha doğrusu, bunların bir-birinə münasibəti haqqında. Sivilizasiyaların dialoqu və qloballaşma. Bunlar bir-birinə maneçilik törədirmi? Yəni, qloballaşma sivilizasiyaların dialoqunun normal şəkildə, bərabər hüquqlu tərəfdə aparılmasına bir təhlükə törədirmi? Sivilizasiyaların dialoqu hələ qloballaşmanın məhsuludur. Yəni ki, belə deyək ki, sivilizasiyaların dialoquna zərurət yaradan səbəbin özü qloballaşmadır. Yəni, dünya o qədər kiçilir ki, qloballaşma nədir? O qədər dünya kiçilir ki, o qədər bir-birinə belə deyək ki, yaxınlaşır ki, o qədər bu müasir dəyərlər, müasir modernizasiya, texnoloji inkişaf o qədər bir-birinə yaxınlaşdırır bunları ki, bunlar istər-istəməz yerə bulab üzbə-üz durmalı olurlar, bir yerdə yaşamalı olurlar və sivilizasiyanın dialoqu məhz bunun zərurətindən gəlib çıxıb ki, bunlar bir yerdə necə yaşamalıdırlar. Bunun bir yerdə dediyimiz kimi iki nəzəriyyə var. Ya bunlar toqquşmalıdırlar, mədəniyyət arası toqquşma olmalıdır, ya da ki, bunlar dialoqa girib əməkdaşlığa getməlidirlər, bir yerdə yaşamalıdırlar. Və ona görə də bunlar nəinki bir-birinə mane olmur, əksinə, yəni biri o digərinin məhsuludur, bundan irəli gəlir. Və deyimizsə ki, məsələn, sivilizasiyaların əməkdaşlığı biz deyirik, toqquşması deyirik, amma sivilizasiyaların bir-birinə çox böyük təsiri də var. Məsələn, bir tərəfdən biz qərb sivilizasiyasını ən inkişaf eləmiş sivilizasiya hesab edirik. Digər tərəfdən, bugün baxırıq ki, məsələn, qərbin özündə ən çox yayılan, sürətə yayılan dinlərdən biri İslam dinidir. Bir tərəfdən, məsələn, bu ora gedən miqrantların hesablanırsa, digər tərəfdən yerli əhalinin İslama qəbulləməsidir. Xristianların qərb dünyasında aparıcı adamların, belə deyək ki, insanların İslama gəlməsindən səbəb olur. Bu da bayaq qeyd olunduğu kimi, müasir dünyada dinin get-gedə daha əhəmiyyət daşımasını göstəricisidir. Biz bilirik ki, dünyada, ümumiyyətlə, biz əgər belə deyək də sivilizasiyaların toqquşması və əməkdaşlığına yox, sivilizasiyaların inkişafı prosesinə baxsaq, biz görürük ki, məsələn, dünyada ümumiyyətlə Fransa Burjua İnqilabından sonra, Fransa Burjua İnqilabına görə din aparıcı mövqeydə isə, Fransa Burjua İnqilabından sonra bir növ sekulərlaşma hərəkatı getdi bütün dünyada. Fransadan başladı, qərbi götürdü, qərbdən keçdi digər ölkələrə və beləliklə böyük bir sekulərlaşma tendensiyası getdi. Marksizm də bunun nəticəsi idi, belə deyək ki, kommunist ideologiyası bunun nəticəsi idi və ümumiyyətlə dinin cəmiyyətdən ayrılması bunun nəticəsi idi və bu onu gəlib çıxartmışdı ki, din cəmiyyətdən get-get təcrid olunmağa və kənara çıxmağa başlayırdı. Lakin son dövrlərdə, belə deyək, 20-ci əsrin sonu və 20-ci əsrin sonundan başlayaraq artıq din yenidən bütün dövlətlərin, bütün cəmiyyətlərin həyatında aparıcı rol oynamağa başladı. Və biz bunun simvolundan görürük ki, Hindistanda, belə deyək ki, dini yönümlü partiyanın hakimiyyətə gəlməsindən tutulmuş, Avropanın özündə adında Xristiyan Demokrat adı olan partiyaların hakimiyyətə gəlməsindən biz qədər görürük. Əvvəllər yalnız sosial demokratlar bu cür, belə deyək ki, partiyalar qabaqda idilərsə, indi artıq Xristiyan, belə deyək ki, adı daşıyan partiyalar hakimiyyətə gəlməyə başladı və eyni ilə də digər dünyanın ölkələrində bu onu göstərirdi ki, artıq din get-gedə yenə də cəmiyyətlərin, dövlətlərin həyatında aparıcı amilə çevirməyə başlayıb. Və sivilizasiyaların, biz danışdıq, sivilizasiyaların toqquşması bu mədəni areallardır.
bu belə mədəniyyətə malik areallardır. Lakin dərinə baxdıqda biz görürük ki, hər halda burada bir qeyd etdim ki, məsələn, icra dini icra eləsə də, eləməsə də mədəni mədəniyyətin içində dini amillər var. Amma get-gedə dini amilin yuxarı çıxmasına səbəb oldu. Və dediyimiz kimi sivilizasiyaların dialoqu bir tərəfdən mədəniyyətlərində isə digər tərəfdən dinlərin dialoqudur. Hər iki qonağımıza eyni bir sualla müraciət etmək istərdim. Sivilizasiyaların dialoqu prosesinin gələcəyində İslamın yerini necə görürsünüz? İslamın bu prosesdə yerini, mövqeyini və perspektivlərini necə dəyərləndirirsiniz? Ağa mənim sizdən başlayaq, buyurun. İncə bir üslubla əgər söylənmiş olsaydı İslamın gələcək dünyamızdakı yeri, belə bir cavab verərdi ki, İslam dini təbiətə qarşı, təbiətdəki olan canlılara qarşı, xüsusən məsələn suya, ağaclara, havaya, kainata qarşı Allahın əmanəti kimi baxır. Və tərbiyə etdiyi insanlara da bu gözlə, o irfani gözlə baxmalarını istəyir. İnanırıq ki, gələcək dünyamızda da, yəni mədəni deyildiyimiz, o sivilizasiya dediyimiz zaman ən çox üzərində durulan gerçəklər bunlarla bağlı olacaq. Çünki insan dediyimiz bu varlığın suya ehtiyacı var. Biz suyu çəkiləndirmirik, israf eləmirik. Hətta Peyğəmbərimiz nə buyurur? Deyir ki, bir çayın yanından keçsəniz belə, dəstəmaz aldığınız zaman israf eləməyin. Yəni, əmanət olaraq nemətlərə bu gözlə baxan bir mədəniyyət, bir qarışqanı belə tapdalama deyən, bir könlü belə sındırma deyən, qarşındakı insanı sona qədər dinlə deyən və ona xoşgörülə baxan sözün əsl mənasındakı söz mədəniyyətinin evladları gələcək dünyamızın həqiqi mənası ilə məğlub deyil, qalib mədəniyyət olacaqdır. Heç mənim sizin fikirlərinizi eşitək, buyurun. Mən hesab edirəm ki, müasir dövrdə, yəni ki, dinlərin, cəmiyyətlərin bir-birinə get-gəli, inteqrasiyası şəraitində, bir-birinə get-gəli şəraitində, azad şərait olan bir, hər bir yerdə İslam dini əlbəttə ki, aparıcı din olacaq. Çünki tarixən İslam dini heç vaxt elm ilə, inkişafla ziddiyyət təşkil etməyib, konfliktə girməyib, hər bir dövrdə dövrün çağırışlarına cavab verə bilib. Hər bir dövrdə biz görürük ki, Quranda, hədislərdə gələn bu göstərişlər müasir dövrlə uyğunlaşa bilib, təsir edə bilib. Ona görə də hər bir dövrdə İslam belə deyək ki, inkişafla çulğalaşa bilib, saxlaya bilib və müasir dövrdə də bunu saxlaya biləcək. Nə qədər bura kənardan bəzi əks ideyalar, belə deyək ki, zərərli ideyalar, ekstremist ideyalar gətirilsə də, hər halda belə deyək ki, dəniz bunları götürməz, bunu əvvəl-axır vurub özündən çıxardacaq, öz təmizliyini qoruyacaq və müasir dünyanın belə deyək ki, istər mənəvi cəhətdən, istər iqtisadi cəhətdən verdiyi bütün çağırışlara cavab vermək iqtidarına malik olacaq. Buna görə də get-gedə arealı əhatə arealı da genişlənəcək. Çox sağ olun, maraqlı söhbətə görməyinizə təşəkkürümü bildirirəm. Sağ olun. Sağ olun. Verilişimizin əvvəlində Quran-ı Kərimin bir ayəsini xatırlatdıq. Allah Teala bizi bir-birimizi tanıyaq deyə müxtəlif millətlərə və qəbilələrə böldü. Bu müxtəlifliyə müxtəlif cür münasibət bəsləyə bilərik. Müxtəlifliyi zənginliyə də çevirə bilərik, bunu ayrı seçkilik səviyyəsinə endirə də bilərik. Hər bir şeydə gözəllik və xeyir axtardığımız kimi, gəlin müxtəliflikdə də zənginlik axtaraq. Allah amanında. Thank you.